Koronavirüs pandemiyası sebebiyle istifadəsi artan qara maskalarla bağlı mütəxəssislər narahatlıqlarını dilə gətirir. İlim adamları qara və rəngli parçalardan hazırlanan maskaların qoruyucu xüsusiyyətinin olmadığını, istiliyi əmərək dəridə qızartıya, qaşıntıya səbəb ola biləcəyini qeyd edir. Kontakt, dermatit, reaksiyalara səbəb ola bilən bu tip maskalar yağlı dərilərdə isə sızanaq yaradır. Mütəxəssislər sadəcə cərrahi maskaları gündəlik istifadə üçün sağlam hesab edir. Bu maskaların qoruyuculuğu 95-96% civarında dəyərləndirilir.